Sevgili uşaqlar, bugünləri sizlə yeni dərsimiz palitra olacaqdır. Yəni, Paint proqramında palitradan istifadə edərək bir neçə şəkil çəkmək olar. Amma əsas şəkilimiz sizlə, baxın, bu olacaqdır. İndi gəlin, baxaq görək. Uşaqlar, əvvəlcə siz mənə deyin görüm, yaz fəslini hansı rənglərlə təsvir etmək olar? Məncə, yaz fəslində bilirsiniz ki, ağaçlar çiçəkləyir, yaşıllıq olur və s. Ona görə də mən yaşıl rəngiyə daha üstünlük vermişəm bu günləri. Bəs qalan fəsillərdə, məsələn, qış fəslinə ağ rəng yaraşır, payız fəslinə, məsələn, sarı rəng yaraşır, qızıl rəng yaraşır. Ondan sonra yay fəslinə də hansı rənglər yaraşır uşaqlar sizə? Onu da siz deyərsiniz. Gəlin baxaq uşaqlar indi sizlə start düyməsindən. Hardan açırıq, baxırıq? Paint proqramı necə açırıq? Paint proqramını açmaqdan ötürü gəlirik Paint proqramına. Aha, gördüyünüz kimi açıldı. Baxın uşaqlar, bunun adı adlanır palitra. Baxın, indi kitabımızda da baxaq. Baxın, palitra. Gəlin baxaq görək, palitra deyəndə nə başa düşürük? Məsələn, əsas rəng bunu götürürük. Yəni, baxın burada, qara rəngdə olanda birinci rəng. Ancaq fonu rəngin deyəndə isə, görsünüz, svet yazılıb, svet ikini götürürük. İndi gəlin baxaq görək, fonu rəngin necə dəyişirik? Bunu götürürəm, daha sonra basırıq. Fonun rəngi necə oldu uşaqlar? Dəyişdi, qaraldı. Amma əsas rəng götürəndə yenə ağardı açıq uşaqlar. Aha, gördünüz? Ağardı. Yəni fonun rəngi dəyişdi. Deməli uşaqlar, baxırıq indi sizlə. Baxın, bir çox rəng çalarları var. Baxırıq indi bura. İzmenini cvetov. Bir çox rəng çalarları var. Eynən də açıldı. Baxın buradan. Baxın, bu şəkil neynədir? Açıldı. Bir baxaq bura. Burada bir çox rənglər var. Məsələn, bir çox rəngləri aça bilərik buradan uşaqlar. Bunun içərisinə gəlirik. Aha. Qarış bucaq var ya yuxarıda uşaqlar. Bir fikir verin. Qarış bucağı nə edirik? Çəkirik alta. Görsünüz? Rənglər dəyişir içərisində. Bir fikir verin. Bunun adı Edit Colors. Edit Colors pəncərəsidir uşaqlar. Bax, bunun adı. Bu, qarış bucaqdan istifadə edərək, bax, bunun adı qarış bucaq adlanır uşaqlar. Qarış bucaqdan istifadə edərək, bir neçə rəng çalarından istifadə edə bilərik. Aha, mən uşaqlar, dərsimiz çox getməsin deyin. Bax, mən bu rəngçalarla istifadə edərək belə bir rəsim çəkmişəm sizə. Baxın, kitabınızda da gördüyünüz kimi, baxın, bu rəngi çəkmişəm. Uşaqlar, sözlükdə nələr yazılıb, sözlüyə bir fikir verin. Rənglər qutusundan istifadə etmək, palitradan istifadə etmək. Əsas rəngdən istifadə etmək, fonun rəngindən istifadə elədik. Bir də rəngçalarla istifadə edərək, həmin baxın, bu rəsmi neynədir uşaqlar? Aldıq. Eynən də sizə bu tapşırıqları verirəm. Evdə işləyərsiniz. Dedik ki, qalan fəsillərə aid olan rəngçalarlarını özünüz seçəcəksiniz. Bilirsiniz ki, rənglər dünyamızı neyini yer?
gözəlidir və əşyanın da bir-birindən fərqləndirməyinə kömək edir uşaqlar. Oxuyacaqsınız. Dərsimiz çox qısadır deyə, yəni başa salası daha bir şey qalmadı məncə. Sağ olun uşaqlar.